Geçiş haqqı qiymətləri artırıldıqdan sonra Abşeronda sərnişin daşıyan marşrut avtobuslarının xidmət səviyyəsi daha da aşağı düşüb. Bunu Abşeron sakini ilahiyyatçı Tural İrfan deyib. O bildirib ki, ümumiyyətlə Abşeron sakinləri nəqliyyat, təcili yardım, qaz, su kimi vacib məsələlərdə çox ciddi problemlər yaşayırlar. Tural İrfan qeyd edib ki, ərazidə yeni qəsəbələr salınsa da, əhalinin sayı artsa da sərnişin daşıma xidmətinin səviyyəsi daha da aşağı düşüb. Avtobusların sayında heç bir dəyişiklik yoxdur. Hətta bu qiymətlər qaldırıldı, gediş haqları da qaldırıldı. Buna baxmayaraq, keyfiyyətdə qətiyyən irəliləyiş olmadı. Və əksinə, kifayət qədər Abşeron rayonunun bildiyiniz kimi çox əhalisi var. Hətta adını çəkdiyim qəsəbədə əlavə şəhərciklər də salınıb və əhali çoxalıbdır. Buna baxmayaraq, marşrutlarda heç bir dəyişiklik yoxdur. Xüsusi olaraq da dərs mövsümünün başlamasından əlaqədar uşaqların məktəbə getməsində çox ciddi problemlər yaranır. İnsanlar işə gecikir, həddindən artıq sıxlıq basırıq olur. Hətta həmin yollarda avtoqəzaların baş verməsi vüsət alıb. Yəni, bu haqda dəfələrlə vətəndaşlar kütləvi şəkildə müraciətlər ünvanlamışıq, Nəqliyyat Nazirliyinə və digər qurumlara təəssüflər olsun ki, bunun haqqında heç bir deməli, ciddi tədbir görülməyib. Əhalinin susarıdan çox əziyyət çəkdiyini deyən Tural İrfan bildirib ki, özəlliklə Masasır qəsəbəsinə çirkli, içilməsi mümkün olmayan su verilir. Suyun çirkli olması hallarına biz həddindən artıq rast gəlirik ki, bu deməli, içilməyə yararsız olan su verilir Abşeron rayonuna xüsusi olaraq. Xüsusi olaraq da Masazır qəsəbəsində biz hətta suyun tərkibini yoxlamışıq da, o su yoxlayan aparatlarla mütəxəssislər gəlib onu qeydə dalıblar ki, suyun üzündə təxminən bir stəkan suda bir barmaq qədər çirkab durur, mazıt durur. Bu, birbaşa insanların məhvinə aparan bir məsələdir. Bunun haqqında da biz dəfələrlə aidiyyatı qurumlara müraciət etmişik, heç bir tədbir görülməyib. Soyuqların başlaması ilə xəbərdarlıq etmədən mütəmadi qazın, ışığın kəsildiyini deyən Tural İrfan, bu məsələnin də sakinlər üçün ciddi problemə çevrildiyini bildirib. Müxtəlif vaxtlarda xəbərsiz olaraq əvvəlcədən elan etməmiş qazı, suyu, ışığı söndürürlər. Məsələn, elə bu gün mən bax bu müsahibəni verdiyim saatlarda hal-hazırda elə Abşeron rayonunda, Masazır qəsəbəsində qəfildən işıqları söndürdülər. Dünən bir sutka söndürülmüşdü, bu gündə. Hətta biz zəng vurduq aidiyyatı qurumlara, qaynar xəttlərə və onlar bizə kobud cavab verdilər. Yandırılma vaxtını, enerjinin buraxılma vaxtını və nə səbəbdən söndürüldüyünü də izah etmədilər. Baxmayaraq ki, bu qanunvericilikdə də nəzərdə tutulub ki, əvvəlcədən belə hallar olduqda vətəndaşlara xəbərdarlıq edilməlidir. Bir çox vətəndaşların cihazları, avadanlıqları, bax bu işıqların elektrikin nataraz verilməsi səbəbindən sıradan çıxmışdır. İlahiyyatçı vurğulayıb ki, Abşeronda ən ciddi problemlərdən biri də səhiyyədir. Onun sözlərinə görə, ərazidə təcili yardım xidməti olduqca bərbad durumda xidmət göstərir. Abşeron rayonunda əhalinin getdikcə inkişaf baxımından artmasını nəzərə alsaq, cəmi Abşeron rayonunda səhiyyə şöbəsinin verdiyi məlumata görə 3 dənə təcili yardım maşını var. Və bu maşınların da hətta birini mən özüm gözümlə görmüşəm, 61-ci ilin Volqasıdır. Yəni, bunlar gedib çata bilmirlər. Vətəndaşların, xəstələrin, ağır xəstələrin, digər mühüm problemlər olanda təcili yardıma hətta zəng vurursan 103-ə, 103 bildiyimiz kimi Azərbaycan daxilində bu qəbul olunmuş qaynar xətti təcili yardımın. Siz bunu təcrübədən keçirə də bilərsiniz. Abşeron rayonunun hər hansı bir qəsəbəsində, kəndində 103-ə zəng vurursan şəhərə düşür, şəhər daxili Bakıya. Və təcili yardım istədikdə onlar bildirirlər ki, siz Abşeronun öz xəttinə zəng vurun. Biz də bilmirik. Xahiş edirsən, minnət edirsən, yalvarırsan, ondan sonra onlar sənə 012-347 neçə-neçə xırdalanın təcili yardımının telefon nömrəsini verirlər. Və sən ondan sonra təcili yardıma zəng vurursan, o 3 maşından da biri qismətinə düşsə, əgər gəlir sənin imdadına çatır, yox, düşməsə də dünyanı dəyişirsən. Məsələn, mən bir nümunə olaraq deyə bilərəm ki, mənim atam həmin səbəbdən dünyasını dəyişdi. Səhər saat 10 radələrində təcili yardımı çağırdıq. Axır biz dəfn mərasimi başa çatmaq üzrə idi ki, təcili yardım gəldi. Almaz Məmmədova, Vüsal Qarayev, Cümhuriyyət TV.